4 ildən sonra olunan qaşın ikinci dəfə işlənilməsidir. Gördüyünüz kimi daha yaxından göstərirəm. Və gördüyünüz liner də Səbuhi ustadandır. Çox professional və dəqiq bir liner. Və tün rəngini də gördüyünüz kimi zil qara rəngdir. Səbuhi ustaya da buradan təşəkkürümü bildirirəm. Çox gözəl liner işləyib. Qaş da məndən, Emil İlhamoğlu'dan. Gözəl bir qaş. Hanım bizim müştərimizdir. 4 il bundan öncə olub. Bəli, bəli. Razıdır. Məmnun qaldığım üçün yenə Emil İlhamoğlu. Təşəkkürümüzü bildiririk sizə. Çox sağ olun. Sağ olun.